qız evində maraqlı hadisə yaşanıb. Qardaşı özünü kədərli göstərməyə çalışsa da, əslində çox sevindiyi hiss olunub. O öz xoşbəxtliyini müxtəlif hərəkətlərlə göstərib. Görüntülər sosial şəbəkələrdə yayılıb. Həmin görüntüləri təqdim edirik. Bakının Nəsimi rayonu 28 may küçəsində motosiklet sürücüsü təhlükəli vəziyyət yaradıb. Bu barədə görüntülər sosial şəbəkələrdə yer alıb. Belə ki, motosikletdə olan 2 nəfər qoruyucu geyimlərdən istifadə etmədən yola çıxıb təhlükəli manevrlər eləyib, digər hərəkət iştirakçılarına narahatlıq yaradıblar.